Birisi o şuuraltı da özündən asılı olmayaraq baş verir. İnsan ən şad günündə şuuraltıda özü qeyri-iradi olaraq bilir ki, bu bitəcək deyə, bu bitəcək deyə. Həmişə ürəyində bir qəm var. Bu qəm dünyanın xüsusiyyətidir. Amma orada o yoxdur. İnsan ən ona istirab verən qəmdən azad olur cənnətdə. Təsəvvür eləyin, indi ləzzət içindədir, məsələn. Ləzzət içindədir. Bu nəinki bitməyəcək, artacaq. Artdıqca mən keçmişin həsrətini çəkməyəcəm. Ki, o günlər var idi. Cənnətdə belə bir adam tapmayacaq, sizin keçmiş günlər var idi. Çünki gələn gün keçmiş gündən daha xeyirlidir, daha gözəldir deyə. Heç kəs nostalji yoxdur cənnətdə. Ona görə cənnətdə fotoaparat lazım olmayacaq, telefonla şəkil çəkəsən. Bir söz şəkil çəkmək, keçmişdə mən bunu demişəm, hansı ehtiyacdan yaranır? Anı əbədiləşdirmək ehtiyacından. Bilirsən, keçəcək deyə, bu sən bir dənə şəkil çəkmək istəyək, ahirətin varlığına dəlildir. Ahirətin varlığına dəlildir. O şəkili ki, sən çəkirsən, ne üçün? Sən deməli, əbədi ol, bunun anın əbədi olmasını istəyirsən, deməli, sən əbədiyyət aşıqısan. Sən bütün hüceyrələrin, varlığın əbədiyyət üçün nizamlanıb, qurulub. Orada da fotoaparata ehtiyac yoxdur. Orada hər an əbədiləşir, daha da gözəlləşir deyə insan nə isə əbədiləşdirməyə ehtiyac görmür. Ən gözəl gününün şəkilinə sonra baxır, bəzən göz yaşı tökür. O, budur, dünya budur. Çünki keçmişdə qalıb artıq. Deyir, günlərimiz var idi, baxır, ağlayır. Qəmlənir. Gözəl xütbədir bu. Səbəru əyyamən qəsirə, əqəbəthum rahətən təğilə. Qısa günləri deyir, səbr eləyirlər, qarşıda əbədi, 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 həmişəli rahatlıq var. Səbr nədir? Səbri necə izah eləyək? Səbr, yəni insanın ağlının və ruhunun böyüməsi nəticəsində zamanın qısalması. Səbrə belə tərif vermək olar. Səbr insanın ağlının, ruhunun, tutumunun artması nəticəsində zamanın qısalması. Səbrin həqiqəti budur. Səbr zamanla bağlıdır və ağılla bağlıdır. Ruh zamandan böyük oldusa, zaman kiçilir. Və biz bu dünyaya gəlmişik ki, ruhumuzu böyüdək gedək, ilişib qalmayaq. Ruhumuzu böyüdək gedək, çünki biz böyük Allahla təmasda olacaq, böyüklə böyüklər görüşə bilir. Allahu Əkbər, yəni ən böyüdür. Ən böyüklə görüşə gedirsən, sən mütənasib ol da böyüməyə gəlmirsən. Körpə uşağa deyilən ki, gətir təzə doğulub, nə gətir aş verək buna yesin. Yiyə bilirdi, yox, o mədəsi böyüməlidir, mədəsi uyğunlaşmalıdır, aşı qəbul eləsin, həzm eləyə bilməz. Dünyada da bizim ruhumuzun mədəsi balacadır, Allahı həzm eləyə bilməz, gələk biz böyüdək onu, böyüdək ki, Allahla təmasda ola bilsin bu ruh. Ona görə Həzrəti Musa deyir ki, lən tərani, məni görə bilməzsən, dünyada sənin tutumun yoxdur məni görəsən. Görməyə gücün yoxdur. Sən gəlmirsən, böyüyəsən ki, orada gedib görə biləsən məni. Ruh necə böyüyür? Çətinliklərlə yox, çətinliklərə səbr eləməklə. Səbr necə olur bəs? Səbr heç nə. Səbrin ən sadə düsturu budur ki, gələcəyi gör. Uzağı gör, uzaq görən ol. İndidən ölümü gör, qocalığı gör. Bir dənə yaşlı kişi əsaya sökənib görürsən, ayağını da qaldıra bilmir, sürüyə-sürüyə gedir. Ona bax ibrətlə, deyirən ki, bax mənəm bu, mən yol gedirəm. Mənəm. Dünya budur, bax deyirən. Budur, axırı budur. Özü öldürmə onun ötürü. Ələl-əssalam ölüm yatağındaydı. Dedi ki, bir zaman yaduzdadır, qılınc oynadırdım İmam Həsənlə İmam Həsənə. Dedi, indi görürsünüz, əlimi qaldırmağa taqətim yoxdur. Mənim bütün hakimiyyətim bu yatağın boydadır. Ələl-əssalam deyir. Bu düşüncə adamı ruhdan salır, qətiyyən.
Bu düşüncə adama ruh verir, daha da böyük əzm verir, daha böyük üfüqlər açır insanın qabağında. Bu düşüncə yüksək hədəf qoyur qarşıya, ahirət hədəfi, ahirətə hədəflənən insan dünyası tez düzəlir, daha rahat düzəlir. Bunu necə başa salaq bəşəriyyətə, necə izah eləyə insanlara? Zamanı qısa bildinsə, mənasız şadlığın olmur, yersiz qəmin olmur. Və salam. Sonra aktiv çalışırsan, fəaliyyətdəsən gecə gündüz. Dünya əhli nə iş görür? İşləyir, oxuyur, çalışır, sən də o işləri görürsən. Fərqin nədir? O qısa müddətli məqsədlər üçün bu işi görür, sən uzun müddətli məqsədlər üçün. Fərqi budur. İndi gör, hansı daha yaxşıdır? Onun qısa müddətli məqsədləri hasıl olmayanda ya olduqdan sonra soyuyur, sönür, sən sönmürsən heç vaxt. Çünki sən getdiyicə gedirsən, sən əbədiyyətə doğru gedirsən. Bunu keçmişdə sizə demişəm, bəhs gətirir bunu təzdən təkrar edeyim. Bir çox çətin məsələlər sadə sualla həll olunur. Xahiş edirəm, bu sualı özünüzə tez-tez verin. Məsələn, filan arzu ki yarandı qəlbimizdə bir dənə sual o qazını alır. Deyirəm ki, sonra, bunu bir dənə zəhmət çəkin özünüzə verin. Sonra. O tamaşada Yaşar Nuri deyir, hər xəbəri oxuyur, deyir, nə olsun? Onu oxuyur, deyir, nə olsun? Sən də bu arzuları qoy qabaq, o deyirəm filan şey, nə olsun? Nə olsun? Sonrası nədir? Sonrası. Sonra ilə görürsən ki, hər şeyi həll edirsən. Allah ki, deyir, Quranda, əksəruhum la yaqilun, çoxlarının ağlı yoxdur, düşünmürlər, bunu deyir. Nə olsun, sonra sualını vermirlər özlərinə. Sonra, məsələn, deyir, bir dənə diplom alım. Cavandı da, diplom alım. Nə olsun, sonra? Sonra vəzifəyə düzəlim. Yaxşı, sonra? Sonra heç nə, hörmət eləsinlər mənə, filan kəs müəllim gəlir. Sonra, heç nə deyilə, hörmət eləsinlər. Sonra, hörmət eləsinlər. Bitdi. Nə qədər davam edəcək bu hörmət? Bu hörmət sənin oturduğun stol nə qədər var o vaxtdacan, sonra infarkt gələcək yerinə o hörmətin. Çünki görəcəksən ki, da səni sayan yoxdur. Bir imza ilə sənə salam verənlər üst çevirdi səndən, bir imza ilə. Bu məsələ budur. Budur, həqiqəti budur dünyanın. Bəziləri buna qulaq assısa, deyər, bu motivasiyanı alır bizim əlimizdən. Və neynəyə? Mən motivasiyanı almıram. Mən daha yaxşı motivasiya deyirəm, tapın işlərir. Daha güclü motivasiya tapın. Fəaliyyətə səni nəsə ruhlandırır, daha yaxşı şey ruhlandırsın. Sonra sualı ilə get bir nöqtəyə çatırsan ki, o nöqtənin adı Allahdır. Ondan sonra da sonra yenə Allahdır. Sonra yenə Allahdır. Sən bir əbədiyə bitişməlisən ki, da sonra sualı səni ruhdan salmaz. Deyəsən Allaha, sonra da Allahdan sonra elə Allahdır. Yenə də Allahdır. Allah əbədidir də bitmir ki, sənin də keyfin bitsin, ləzzətin bitsin. Məsələlər inanın ki, bu qədər sadədir düşünən adamlar üçün. Amma biz nə qədər özümüzü öldürürük, nə özümüzü düzəldə bilirik, nə başqalarını. Elə yapışmışıq ki, elə bil, nə qədər arzular, nə qədər xəyallar, hamısı bu depresiyaları yaradır insanlarda. Kim sənə deyir fəaliyyət eləmə, kim sənə deyir ki, iş görmə, çalışma, daha da əzmlə çalış, daha da keyflə çalış, sadəcə apar, axırıncı nöqtəyə bağla. Hər xırda işi, axırıncı nöqtəyə bağla, görün necə ləzzət eləyir insana yaşama. Görün nə qədər xoş olur. Nöqtə son, nəhayət nöqtə Allahdır. Ona bağlı. Nə qədər ömür uzun olsa 5 günlüydü. Bunu atalar elə belə deməyib. 5 günlü dünyadır. 5 dəfəkə çoxdur. O ahirətdə onu başa düşəcəklər. Nuh peyğəmbərdən ki, çox yaşamayacaqsınız. Dedilər, nə qədər ömür elədin? Dedi, bir elə bil otağa girdim, bir qapıdan daxil olub birindən çıxdım. Mən buna həmişə düşünürəm, deyirdi, yaşlı kişidir, 40 yaşı var, mən deyirdim. İndi 45 yaşım var, elə biləm, cavan uşağam. Hamıya baxıram, deyə, məndən böyük olar bu. Mən elə düşünürəm, hamı da belədir.
Cavan-cavan uşaqlara baxıram, deyəm, elə mənlə yaşı da olar bunlar. Sənin gözündə 40 yaşında, 50 yaşında, 60 yaşında, heç nə, tam nisbi rəqəmlərdir bunlar, heç nə. 60 yaş elə sənin kimi hiss eləyir özünü. Mənə bir vaxt bunu bir nəfər deyildi, inanmırdım, deyirim, necə ola bilər bu əl. İndi görəcəksiniz də, cavanlara deyirəm. Allah ömrü uzun eləsin, görəcəksiniz ki, elə bu həmin vəziyyətdəsiniz. İndi necə oturmuş burada cavan? Elə 40 yaşda, 50 yaşda adam öz yaşlanmağına inanmır. Yaşlılıq anlayışı insan üçün yoxdur özü üçün. Hər gün arzularınızı yaza bilərsiniz, baxın gör, nə sonra? Hə, nə olsun, sonrası nədir? Hər gün axşam deyir, bax günə denən ki, bir gün azaldı. Biz elə bilirik ki, buradan azaldıqca oradan artır, axırdan. Biz başa düşmürük ki, azaldıqca əcələ yaxınlaşırıq. Faciədir, bu bilirsiniz. Bax, indi biz yarım saat, mən danışıram, yarım saat ölümümüzə yaxınlaşdıq. Hər dəqiqə. Biz bu, o nöqtəyə yaxınlaşmaqdayıq. Hərdən elə arzulayırıq, sabah gəlsin filan iş olsun, sabah ölümə daha da yaxınsan. Ən mühüm şad hadisə də olsa bunu yadından çıxartma. Bədənə baxsan, görsən ölməyə başlayır. Müəyyən yaşdan sonra deyir, beynin hüceyrələri ölür və bərpa olunmur. Bilirsiniz də onu? Beynin hüceyrələri ölür və bərpa olunmur. Bəs onun yaddaşında olanlar nə olur? Bax, orada nə qədər məlumat var, deyir, ötürür öbürlərə gedir. Sağollaşır, gedir, deyir, mənim ömrüm bitdi. İçində nə qədər şey ölür, sənin indi hal-hazırda. Sən ölümə doğrusan, sənin vücudun şəhadət verir ki, sən ölümə tərəfsən. Bu, insanı ruhdan salmır, insana başqa bir üstün motivasiya verir. Əqəlun nas ənzəruhum fil əvaqib. Ələl-əsəlam buyurur ki, ağıllı insanlar axırını görən insanlardır. Adam var, burnunun ucunu görür. Deyir ki, gedin futbol oynayayım, dərs oxumayayım. Bu insanların ağlı çox zəifdir. Laf əli uşaq da olsa... Bir yaşdan sonra uşaq da bir ağla sahib olmalıdır. Amma mən deyirəm ki, bu insanların bəzisi cənnətə gedir, bunlardan biraz ağlıları var ki, cəhənnəmə gedir. Onlar deyir, 10 il sonra mən axı bir şeyə sahib olmalıyam, oxuyum ki, bir məqama sahib olum. Bu məqampərəstlik şövqü ilə ki, bir qədər obrisindən ağıllıydı, 10 ili görürdü, 15 ili görürdü, cəmatın başına min oynasır. Din də deyir ki, bax bu an, bu dəqiqə, Ən axırı fikirləş, maksimum ged 10 ildə diyanma, 20 ildə diyanma, ged axır nöqtəyə, axırıncı nöqtəyə. Hədislərdə var, ağlın düşməni həvadır. Həva nədir? Həva-i nəfs, eşitmişsiniz. Həva, yəni indi bunu istəyirəm. Həva-i nəfs budur. Yəni indi ürəyim istəyir. İndi istədiyi, əssən ağlın artır. Cənnətə getməyin yolu da budur. Əmma mən xafə məqamə rabbihi və nəhən nəfsə anil həva fə innəl cənnətə hiyəl məvə. Kim deyir Allahın məqamından çəkinib nəfsini həvai nəfsdən indiki qısa müddətli istəyələrdən çəkindirsə və səlam, cənnət onun yeridir. Cənnətə getməyin yolunu deyir. Cənnət axırı görənlərin yeridir. Səbri asanlaşdırır bu. Qısa günlərdə, məsələn, dua eləyir, Allah mənə səbir ver, təsəvvürümə duanı verir, ay Allah, bu çox qısa ötəri bir an içində keçən ömürdə mənə səbir ver. Onda da görürsən ki, bu dua bu qədər də belə qışqırmaq tələb eləmir. Allah deyir, da dedin də, qısa, əhəmiyyətsiz, çox bir an içində keçən ömürdə mənə səbir ver, düzdür, yenə də Allah verməlidir, düzdür. Amma ki, biz bu qədər ki, çətinləşdiririk məsələləri, o qədər də çətin deyil məsələ. Ağıl lazımdır. Ağıl lazımdır, düşünmək lazımdır, başa düşmək lazımdır. Mən hey düşünürəm ki, bu xütbə bitsin. Çünki mən bilirəm ki, Həzrət Əlinin kəlamının haqqını əda eləmirəm. Həmişə gözləyirəm ikinci xütbə gəlsin ki, bu halları İmam Hüseynin zikri müsibəti bizə yaşatsın. 100 dənə mənim kimsinin sözündən daha təsirli onun hadisəsidir, o hadisənin yaratdığı haldır. Burada nə qədər danış, izah elə yox. O məqamları İmam Hüseynin qüdrətinə bax ki, bu qədər mən illərdir danışıram da bir yerə də gedib çata bilmirəm. Amma bir anın içində bütün bu danışılanların nəticəsini adlarını zikr eləməklə adam gedir. Görün İmam Hüseyin bəşəriyyətə bizə nə böyük xidmət eləyib. Ona görə də sözümü burada tamamlayıram. İnşallah ikinci xütbədə də bu həmin o əbədiyyət
yolunu, əbədiyyət məqamlarını inşallah bir yerdə İmam Hüseynin əlindən tutaraq seyr eləyək. Əudu billahi minəş şeytanir racim, bismillahirrahmanirrahim. İnna əqtayna kəl kəvfərə fəsallili rabbikə vənxar, inna şənəəkə vəl əbtər, sədəqəllahu aliyyul azim.